Holştein və Simmental cinsində olan 800 başdan çox malqaradan gündəlik 5 ton yarım, 6 ton süd emal olunur. Əldə edilən məhsul xam mal şəklində süd zavodlarına təhvil verilir. Ətli heyvanlar isə ət kombinatları ilə yanaşı yerli qəssablara da satılır. Buzovların artması və böyüməsi ilə əlaqədar ərazidə daha 3 tövlə tikilir. Bizə gəlmiş cins heyvanlardan artıq birinci balaları almışıq, hətta ikinci aldığımız da olub. Üçüncü qarına boğaz olan heyvanlarımız da var. Biz burada alınan balaları ətraf kəndlərə, deyim, rayonlara, yəni satırıq ki, orada da cins tərkibi daha da yaxşılaşsın. Fermaya məxsus 500 hektara yaxın ərazidə hər il arpa, qarğıdalı, xaşa və yonca əkildiyi üçün heyvanların yem ehtiyacı tam ödənilir. Bu demək, heyvanların kökəltməsində, süd səvermində çox böyük strateji məhsullardan biri sayılır qarğıdalı. Bu dənələnmiş formasıdır. Bunu demək, dərmanda üdülür, sonra yem şəklində mallara verilir. Təsərrüfatdakı heyvanlar süni maylandırma yolu ilə artırılır. Avstriyadan gətirilən inək sortları regionun iqlim şəraitinə uyğundur. Heyvanlar süni maylanma yolu ilə maylanır. Doğuşdan 45 gün sonra bu proses başlayır. Süni maylanma nəticəmiz də şuralar yaxşıdır. 85-90% nəticəmiz var. Toxumlarımız xaricdən, Avstraliyadan, Almaniyadan alınır. Burada əsas məqsəd budur ki, məhsuldarı qoruyub saxlamaq, süd, yüksək süd almaq, yüksək ət almaq. Həkimlərin nəzarəti altında və öz işimizi, yəni ki, yerinə yetiririk və biz o dünyaya gəldikdən sonra anasının yanında ən azı yarım saat qalır. Qaldıqda müddətdə, yəni quruduqdan sonra, balasını quruduqdan sonra, yəni ki, ayaqlandıqdan sonra bizoğu bizoxanaya, yəni ki, aparıb təmin edirik oranla. Xaçmazın fərdi və fermer təsərrüfatlarında 57.114 baş iri buynuzlu, 74.633 baş xırda buynuzlu heyvan bəslənilir.